yanadım, solan güle süser. Biz de Yemişli Mahalli Nezaret Teşkilatı olarak Yemişli Sağlıklı Beylerin Regional Sədrindən bir Asil Mirzəfəroğlu olarak özlərimizle bir yerde bu günleri şehidimiz hakimin ziyaretini özümüze borç bilip gelmişik bu günleri bura. Sizi, həm sizi, həm ananı, həm şehidimizi ziyaret eləməyə Allah bütün şehitlerimize rəhmət eləsin. Allah sizə səbir versin. Allah sizin başınızı ucu eləsin. Yani bu günleri özümüzə bunu borç bilip, ziyaret bilip gelmişik. Allah sizden razı olsun. Allah sizin başınızı ucu eləsin. Allah sizi valideynlikdən heç vaxtı əsir eləməsin. Allah həməşə bu qapıya toy qismət eləsin inşallah. Bizə ayetinə sözü tavşırı olur. Nə varsa bizə zəhmət olmasa özümüzdən deyir. Nə lazımsa biz sizin yanımızda. Allah razı olsun. Allah kümələniz olsun. Çox sağ olun. Diqqətiniz üçün. Allah bütün bütün qəlblərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Amin. Bütün analara və atalara hamısına səbir versin ki, bu vəziyyətdən çıxa bilər. Yəni bu elə bir məsələdir ki, bu elə bir ciddi bir şeydir ki, bu vətən torpaq məsələsidir. Yəni hamımız yenə hazırıq, yenə torpağımızın, vətənimizin keşiyində durmağa hazırıq. Hakim kimi qeyrətli olanların arxasında biz şəhid kimi, onlara böyük qiymət, dövlət tərəfindən verildiyinə görə siz tərəfindən əncəlik. Mən sizə böyük bir minnətdarım. Biz sizə minnətdarım. Biz sizə minnətdarım. Aranızda nəsə bir sözü, tapşırığı. Allah köməyiniz olsun. Ananın Allah səbrini versin. Allah səbrini versin. Biz de Yeni İctimai Nəzarət Təşkilatının adından rəhbəri Ramil Şükürovun adından və sədrlər adından öz adınızdan sizlərə Allahdan səbir diləyirik. Başınızı uca tutun, Allah sizin başınızı uca eləyib, uca deyiləsin inşallah. Allah bütün şəhidlərimizə rəhmət eləsin, şəhidlərimizin qarşısında baş əyirik. Allah razı olsun sizə. Çox sağ olun, minnətlər olsun. Sağ olun, sağ olun. Yeni İctimai Nəzarət Təşkilatı olaraq regional sədir Mənmir Asil Mirzəfəroğlu və üzvlərimizlə bir yerdə günləri ziyarətdə olduq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah şəhid atalarına, analarına səbir versin, başlarını ucu eləsin. Amin. Allah İmam Hüseyin xatirinə bütün ziyarətlərə qəbul eləsin. Allah qazilərimizə də şəfa versin İmam Hüseyin xatirinə. Allah rəhmət eləsin. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Qardaş, Allah sizi də var eləsin. Sağ olun. Allah sizi ömrünüzə bərəkət versin inşallah. Allah sizə də ömür versin. Allah canınızı sağ eləsin. Sağ olun. Biz şəhidlərimizə qoşlayıq.